O çox bir güvendiğiniz Xoşxədəm xanımdan bir bağlaca bir rəvayət danışım sizlərə. 2017-2018 arası belə travmatologiya institutində xəstəxanada yatırdım. Ailəli olan vaxtım idi. Həyat yoldaşım avariyaya düşmüşdü. Orada bir yaşlı xəstə kişi var idi. Yevlaqdan gətirmişdilər. Hətta yazsaz YouTube-da da çıxar. Xoşqədəm xanım onun evini çəkmişdi. Balotanın içində 72 yaşlı bir kişi, 34 yaşlı həyat yoldaşı və 4-3 uşağı. Onun ayaqları tutulmuşdu və o kişini gətirib yerləşdirmişdi travmatologiya institutuna. Verilişdən pul yığılmışdı. Halbuki həmin xəstəxanaya heç bir manat da verilməmişdi. Həmin o yaşlı xəstə ayaqları tutulmuş kişiyə heç bir medsestra, heç bir həkim baxmırdı. Qalmışdı bir küncdə. Xəstələr çox olan kimi yazıq kişini çıxardıb pulluyurdular koridorda. Heyf ki, o şəkilləri, videoları sildim mən. O kişinin üzr istəyirəm. Altını mən təmizləyirdim. Mən yuyurdum. Mən geyindirirdim, mən yedizdirirdim. Yoldaşıma necə baxırdımsa ona da elə baxırdım. Bir atam kimi, bir babam kimi. Mən oradan bir həftəliyinə çıxdım, evə gəldim, qaydanda o kişini itirmişdilər. Mənim, bizim sayəmizdə, biz səs-küy salandan sonra, mesestraya pul verəndən sonra həmin o mesestralara, bax, həmin o travmatologiya institutunun mesestralarına biz pul verib hörmət eləyəndən sonra o kişiyə yaxın dururdular. O da qıraqdan qırağa, yaşlı qoca bir kişiydi, yeriyə bilmirdi. Onun ayaqlarına qədər mən masaj eləyirdim. Halal, halal, xoş olsun. Mən etdiyim yaxşılığı dilə gətirmirəm. Yəni, bu Xoşqədəm xanım sizə kömək eləyəcək deyən bir qadının əməlli deyirəm. Mən Xoşqədəm xanımdan heç bir düşmənçəliyim yoxdur. Bəlkə də oradakı həkimlər pul alıb yemişdilər, onu bir söz demirəm. Xoşqədəm pul zad verməyibdi demişdilər, bəlkə də kiminsə haqqına girmirəm. Amma bir dəfə olsun, 3 ay ərzində biz o xəstəxanada yatdıq, 3 ay ərzində biri gəlib o verilişdən o xəstəyinə maraqlanmadı. Və mən bilmədim o insan hara getdi, necə oldu. Pul qoyurdum 5 manat ki, nəsə lazım olanda alarsan mən evə gələndə. Gəlirdim ki, ağlayır, qışqırıb bağırır. Pulumu uğurradılar. Belə bir dövlətdə yaşayırıq.